2023-cü ilin may ayında bir qrup gənc tənhalıq eksperimenti keçirməyə qərar verib. Yalnızlığın aradan qaldırılmasına yönəlmiş tədqiqatlar arasında Avropa, Cənubi Amerika və Okeaniyadakı 6 ölkədə müxtəlif sosial və iqtisadi qruplardan mindən çox iştirakçını cəlb edib. Araşdırma dərin əlaqələrin yarana biləcəyi bir mühit yaratmağa çalışıb. Tədqiqat üçün Avropa İttifaqından 5 milyon avro və Avstraliyanın Milli Sağlamlıq və Tibbi Tədqiqatlar Şurasından 400 min dollar maliyyələşdirilib. Bu sərmayələr siyasətçilərin və səhiyyə işçilərinin təkliyi şəxsi mübarizə kimi deyil, ictimai sağlamlıq böhranı kimi həll etmək üçün daha geniş təkanlar verib. Tənhalıq və sosial təcrid pis sağlamlıq və erkən ölümlə əlaqəlidir. Yay ayında Amerika Birləşmiş Ştatları, Yaponiya, Mərakeş, İsveç, Keniya və Çili hökumətlərinin birgə bəyanatında deyilib ki, uzun müddətli sosial əlaqənin gücü tibbdə və siyasətin qurulmasında diqqətdən kənarda qalıb və qiymətləndirilməyib. Keçən ilin payızında Ümumdünya Səhiyyə Təşkilatı sosial əlaqəni yaxşılaşdırmaq üçün müxtəlif müdaxilələrə dair sübutları təhlil etmək üçün komissiya yaradıb.